Prezident İlham Əliyev Münxen Təhlükəsizlik Konfransı çərçivəsində Almaniyanın Şərqi Biznes Assosiasiyasının baş icraçı direktoru Mikhail Harms və Assosiasiyanın Cənubi Qafqaz ölkələri üzrə işçi qrupunun rəhbəri Verdos GmbH şirkətinin baş icraçı katibi Andreas Rashme ilə görüşüb. Görüşdə Azərbaycan iqtisadiyyatının qeyri-neft sektorunun inkişafı və şaxələndirilməsi istiqamətində görülən işlər barədə məlumat verilib. İlham Əliyev konfrans çərçivəsində Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Vladimir Norovla da görüşüb. Görüşdə Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatındakı fəal tərəfdaşlıq üzrə dialoq statusunda rolu xüsusi qeyd olunub. Ölkə başçısı həmçinin enerji təhlükəsizliyi mövzusunda dərin masada iştirak edib. İlham Əliyev dərin masada çıxış edib. Daha sonra dövlət başçısı Münxendə Küveyt dövlətinin baş naziri Şeyx Sabah Xalid Əl-Həməd Əl-Sabahla görüşüb. Görüşdə Azərbaycanın qoşulmama hərəkatındakı sədrliyi yüksək qiymətləndirilib və bu çərçivədə ölkələrimiz arasında əməkdaşlıq üçün geniş imkanların olduğu bildirilib. Azərbaycan Prezidenti Münxen Təhlükəsizlik Konfransı çərçivəsində Beynəlxalq Qırmızı Xaç Komitəsinin Prezidenti Peter Maro ilə görüşüb. Görüşdə dövlət başçısı Ermənistan tərəfindən girovda saxlanılan Azərbaycanlı mülki şəxslər Dilqəm Əsgərov və Şahbaz Quliyevin azad olunmasının bu istiqamətdə səylərin artırılmasının vacibliyini qeyd edib. Daha sonra Prezident Münxendə Beynəlxalq Enerji Agentliyinin icraçı direktoru Fatih Birolla görüşüb. Görüşdə Fatih Birol bildirib ki, Azərbaycan dünya enerji bazarında çox etibarlı tərəfdaş kimi tanınır. Bu da bilavasitə Prezident İlham Əliyevin yürütdüyü siyasətin nəticəsidir. İlham Əliyevin həmçinin Münxendə Leonardo şirkətinin baş icraçı direktoru Alessandra Profum ilə də görüş olub. Görüşdə Azərbaycan və İtaliya arasında əlaqələrin bütün sahələrdə uğurla inkişaf etdiyi vurğulanıb.